Ağcabədi Regional Mədəniyyət İdarəsi, Ağdam rayon Gülüncə kənd uşaq musiqi məktəbinin ixtisas tar müəllimi Əliyev Bəxtiyar. İxtisas tar 1-ci sinif şagirdi Quliyev Əli Turaloğlu ilə bu günlərin növbəti onlayn dərsimizi keçəcəyik. Salam Əli, nə tərsən? Sağ ol Əli. Keçən dərs nə keçmişdik? Aç sağ ol. Bəstəkarı? Aç sağ ol. Ölçüsü neçədir? Aç sağ ol. Deməli, Əli, 4-də 2 nə deməkdir? Əli, hər xanə 2 və sayılır. Aç sağ ol. Ölçüsü dedim, işarəsinin neçə işarəsi var? Aç sağ ol. İndi... Başda keçdiyimiz yerə qədər çal, bu gündə onun arxasını keçəcəyik. Hə, başda. Başda, əli, başda. Aso, indi dəftərini aç, əli, dəftərini. İndi ondan sonraki xaniyə bax. Deməli, ondan sonraki xaniyə, deməli, təkrar işarəsindən sonraki xaniyə. Bax, gör, nə yazılıb o xaniyə? Aso, deməli, belə çalayıq. Deməli, birinci barmağını qoysan, kiçik oktavanın liya notuna, sarı simdə birinci barmaq. Hə, indi xanədə nə yazılıbsa onu çalasan. Deməli, bir, iki, çal görüm. Ay, sağ ol. İndi ondan sonraki xanədə nə yazılıb? Ay, sağ ol. Deməli, liya, si, do, axırıncı bir dənə də nə var? Ay, sağ ol. Səkcizlik paza. İndi bu axırıncı xanəni də bax, belə çalayıb, bax. Bir, və, iki, səkcizlik paza da və. İndi çal görün, bax, bu axırıncı xanəni çal. Ay, so, indi bugünkü dərsimizi, bura qədər çala bilərsən, Əli? İndi bura qədər çal, gözlə bir dəqiqə. Bura qədər çalarsan, ölçünü əyağında saxla, ağzında demə, ölçünü əyağında saxla, bura kimi çal. Aç sağ ol, aç sağ ol. İndi ondan sonra, indi bax gör, ondan sonraki xanədə nə notu yazılıb, hansı notlar yazılıb? Aç sağ ol. Aç sağ ol. Nə oldu? Do, re, mi, do. Bax, onda bu şəkildə çalayıq. Deməli, birinci oktavada, aksimdə açıq do. Bax, bir, və, iki, və. Bu xanəni çal görüm. Aso.